Salam dostlar, hamınızı xoş gördük. Bugün sizinlə birlikdə 4-cü sinif riyaziyyat dəftərindən səhifə 72 və 73-də olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və like atmağı unutmayın. Gəlin başlayaq. Sadə həndəsi fiqurlar, çevrə. 1. Şəkillərdə hansı şüalar təsvir olunub? A. Adam, AD şüası, AC, BD və BC şüaları təsvir olunub. B-də isə ON, OM, OL, OP şüaları təsvir olunub. C-də EK, EG, EJ, H şüaları təsvir olunub. D'də S, R, F, R, F, T, F, Z, F, K, T, Z şüaları təsvir olunur. 2. Şəkillərdə nöqtə, parça, şüa və düz xətləri müəyyən et və uyğun xanalara yaz. Deməli, A-dan nöqtələrə baxaq. A-dan nöqtələrə qoyublar A-ya və B-yə. Ona görə A və B. B-də parça. Nöqtə, B-də nöqtəyə keçək, baxaq. K və B-yə qoyublar. C-də isə, baxaq, nöqtə, baxaq. R-dədir, N-dədir, bir də M-dədir. R, M, N. Parçalara baxaq. A-da AB parçasıdır. B-də K, B parçasıdır. Çünki niyə bunlar parçadır? Düz xəttlər deyil. Çünki baxın, burada nöqtə var, yəni məhduddur. Və düz xəttə məhdud deyil, parça məhduddur. Ona görə də bunlar parça. C-də isə parça R, M, baxın, R, M və M, N-dir. Şüalar A-da AD şüası, AC şüası, BC şüası və BD şüası var. Aha. Sonra baxaq. B'də baxaq hansı şüalar var. B'də KN şüası, KL şüası var. Sonra var BA şüası, BL şüası, BN şüası. Düz xətlərə baxaq. Birincidə DC düz xətdir. İkincidə NL düz xətdir. Yəni B-də. C-də isə T, L və S, K düz xətdir. 3-də deyir ki, uyğun fiqurlar çəkin. Aha, nöqtədə belə budur, bunu çəkirsiniz. Parçada bunu. Düz xəttdə isə bir dənə belə. Siz bunu xəttkeşdən çəkin də, yəni düz çəkin. Mən belə burada olduğu üçün biraz əyri çəkirəm. Aha, baxın. Buradan bir dənə qoyuruq ki, yəni bu düz xəttdir, uzadıla bilir. Burada bir dənə nöqtə qoyursunuz və şüanı çəkirsiniz. Yəni nöqtə olmalıdır da başlanğıcı. Bucaq çəkirsiniz. Gəl. Bu da bucaq. Bucaq harda oldu? Burada. Aha, 4. Başlanğıc nöqtələri eyni olan AB, AC, AD şüalarını çək. Aha, çəkdik. Başlanğıc nöqtələri eyni olan deyir, elə deyil. Aha.
Oldu bu ne? A. Bu oldu D. Bu C. Bu da B. A'dan çıxmır hamısı. Başlanğıc nöqtəsi oldu. 5-də deyir ki, mərkəzi O nöqtəsi olan çevrə ilə bağlı fikirlərdən doğru olanları gülmək smaylıqı ilə, yanlış olanları isə üzgün smaylıqı ilə işarə et. BC çevrənin radiusudur. BC çevrənin radiusu deyil, diametridir görürük ki. Ona görə bu işarə qoyuruq. OA çevrənin radiusudur. Bəli, çevrənin radiusudur. Bu doğrudur. OA parçasının uzunluğu O və E nöqtələri arasındakı məsafəyə bərabərdir. OA parçası budur. OE. O hardadır? Aha, OE. Aha, görürük ki, bərabərdir, düzdür bu da. O nöqtəsi çevrənin xaricindədir, xeyli daxilindədir. D nöqtəsi çevrənin xaricindədir. D xaricindədir, yox. D xaricindədir. BC parçasının uzunluğu O və E nöqtələri arasındakı məsafədən 2 dəfə çoxdur. BC parçasının uzunluğu. BC. Baxaq burada. O və E nöqtələri arasındakı. Bu da düzdür. Baxın, OE bu qədərdir. BC bu qədərdir. Ya bundan bir dənə də qoysam, bərabərləşəcəklər. Aha, keçək səhifənicə 73-ə. 6. Hər çevrənin mərkəzini, radius və diametrini çək və adlandır. Radiusları öz və uzunluqlarının neçə millimetr olduğunu yaz. Diametrləri hesabla. Bu nümunədir. Görürük ki, aha, bir dənə dairə var. Mərkəzi, radius, diametri. Aha, hamısını çəkib, adlandırıb, burada da hamısını ölçüb yazın. Biz də çəkək. Biz də çəkək. Bir dənə bu diametri oldu. Bu da radiusu. Bir də mərkəz. Elə deyil. Mərkəzi də və burada. Aha. Bura o yazdıq. Bura M, bura S, bura N. Mərkəzi O nöqtəsidir. Bura. Radiusu O, S'dir. Və 1 santimetrdir. Diametri N'dir. Diametri 2 santimetrdir. Digərinə baxaq. Aha, bu bunun diametri, bu bunun radiusu. Bura R'dir, bura A'dır, bura N'dir, burada O'dur. Oldu, bura qoyaq. Mərkəzi O nöqtəsidir. Radiusu OA xəttidir, baxın. O və A. Bu nədir? Bunun yarısıdır, belə. Bunu bir dənə də uzatsaq, yəni diametr elə bilin ki, 2 qatıdır da. Əgər radius verilib diametri tapmalısınızsa, nə edirsiniz? Radiusu 2-yə vurursunuz, baxın. Burada heç ölçmək lazım olmasa, belə tapaq da olar. O A'dır radiusu. R bərabər 9 millimetr, 9 millimetrdir, elə deyil. Aha, bundan bu 9 millimetr eləyir. İndi diametr R'dir və bunu ölçdüyə. Bunu ölçməsək belə tapa bilərik ki, bu 18 millimetrdir. 7-də deyir ki, bir sütunda eyni çevrənin radius və diametri yazılmalıdır. Cədvəl tamamla. Radius 28 metr. Gördünüz? Benim de eyni üsuldan istifadə edir. Radiusu 28 santimetrdirsə,
Diametrini tapmaq üçün nə edəcəyik? 28-i 2-yə vuracaq, eləyəcək 56. Sonra burada diametr verilib. Radiusu tapmalıyıq. Onu da 4-ü 2-yə böləcəyik, eləyəcək 2. Sonra burada diametr verilib 128 millimetr. 128-i 2-yə bölürük, eləyir 64 millimetr. 118, aha. Burada radius verilib 59 millimetr. 59'u 2'ye vururuq, eləyir 118 millimetr. Burada verilib 1856 diametr. 1856'nı 2'ye bölür, eləyir 928. 928 millimetr radiusdur. Sonra 2 santimetr 5 millimetr verilib. Biz də 25 eləyirik onu. 25'i elə bil millimetrə çeviririk də. 25'i 2'ye vururuq 50. 50'ni də santimetrə çevirir, eləyir 5 santimetr. Aha, deməli burada da bir dənə özümüz yazır. Bura boş xanadır. Baxın bura. Aha, baxın. Burada yazdıq, nə? 5 santimetr. Sonra digərinə də yazdıq 10 santimetr. Niyə? Biz birinci radiusu yazdıq, aha 5 santimetrdir. Sonra da onu 2'ye vurduq, neçə elədi? 10 santimetr. Ona görə də diametri neçə santimetrdir? 10 santimetr. Aha, keçək tapşırıq 8-ə. AB parçasının uzunluğunu ölç və diametri bu parça olan çevrə çək. Çevrənin mərkəzini adlandır və radiusunu yaz. Aha, AB parçasının uzunluğunu ölçür. Baxın budur. Ölçürü eləyir neçə? 24 millimetr. Ha, burada da radius neçə elədi? 12 millimetr. Çünki bu diametridir. Radius neçə olmalıdır? 12. Çünki 2'ye bölürük. 2 millimetr. Sonra digərində ölçürük. Digərində ölçürük neçə eləyir? Digərində ölçürük eləyir 2 santimetr. Aha, ortasını tapdıq. Radiusu 1 santimetr. Sonra C'də ölçürük neçə santimetr elədi? 3 santimetr. Radiusu neçədir? 15 millimetr radiusunu da tapdıq balara. Aha, keçək tapşırıq 9-a. Tərəf şəkildəki çevrənin diametrinə bərabər olan kvadratın sahəsini tap. Baxaq. Bu da o. Bu da nədir? Mərkəzi. S bara yazırıq. Burada dəftər hissəsində yazırıq. S bərabərdir 2 vurulsun 2 bərabərdir 4. Cavab 2 kvadrat santimetr. Keçək tapşırıq 10-a. 10. Mərkəzə 10 olan çevrənin radiusu 5 santimetrdir. COB bucağının perimetri BOD üçbucağının perimetrindən 1 santimetr keçikdir. COB bucağının üçbucağının perimetri 14 santimetrdir. BD tərəfinin uzunluğunu tap. Deməli, yazırıq. CB bərabərdir 14 çıxılsın, 2 vurulsun 5. Birinci hesablayırıq əməllər ardıcıllığı. 2 vurulsun 5, 10, 14-dən 10, 4 santimetr. Sonra deyir 1 santimetr keçikdir. Onu tapmaq üçün də 1 santimetr üzərinə gəlirik. Neçə elədi? 14 üstə 1 bərabərdir 15. Sonra BD-nin tərəfinin uzunluğunu tapırıq. BD bərabərdir 15 vur 2 vur 5, o da bərabərdir 5 santimetr. Sonra da
CODB bərabərdir 2 vurulsa 5 deyil, 4 deyil 5. O da bərabərdir 19 santimetr. Cavab elədi 19 santimetr. Belə dostlar, bu gün də sizə ev tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyiniz oldu. Əgər bəyəndinizsə, videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik.